Onlar vatandaşlara yukarıdan aşağı bakırlar. Onları saymırlar. Onları təhkir edirlər, qudurğanlıq edirlər. Ey demokratlar, demokrat yolunu seçsin. Öz qurtları öz yolu ilə Hər vaxtınız xeyir, hörmətli xanımlar və bəylər, hamınızı salamlayıram. İcazə verin, Azərbaycan Xalq Hərəkatı Gəncə Şəhər Təşkilatının növbəti iclasını açır edən edək və iclasımızın açılması üçün ənənəvi olaraq etdiyimiz dahi bəstəkarımız Üzeyir Hacıbəyovun Azərbaycan Dövlət himninlə, xahiş eləməyimizlə iclasımızı başlayaq. Ya Allah! Azərbaycan, Azərbaycan, ey kəhrəman evladı, şanlı vətənin, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz, üç rəngli bayrağınla məsud yaşa. Üç rəhli bayrağınla məsud yaşa. Minlərlə can qurban oldu, sinəm hərbə miqam oldu. Bir qurbunda keçən əskər, hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə haq can qurban. Sənin üçün məhəbbə, sinəmdə tutmuş məkan, namus olsun. Bayrağını yükseltmeye, namusunu hissetmeye, cümle gençler müştahdır. Şanlı vatan, şanlı vatan, Azerbaycan, Azerbaycan, Azerbaycan. Azərbaycan. Eşq olsun, dəyərli dostlar, dəyərli xanımlar, qeyrətli xanımlar, hörmətli qardaşlarımız, bacılarımız, hamınıza təşəkkür edirəm. Ənənəvi olaraq Azərbaycan Xalq Hərəkatının Gəncə Şəhər Təşkilatının tədbirləri bu cür sizinlə bir yerdə. Həm də ona görə möhtəşəm alınır ki, çünki sizlər varsınız, çünki bizim sıralarımızda əqdəsindən, belə deyək, kimliyindən asılı olmayaraq, cinsindən asılı olmayaraq bütün zümrənin insanları var. Bu təşkilatda 9 partiyanın nümayəndələri cəmləşibsə, deməli, bu təşkilat həmişə inkişafda olacaq. Kimlərin isə də bu təşkilat haqqında bu və digər şəkildə fikirlər söyləməsi, düşünürəm ki, bunlar hamısı bir yer olub, qayadan heç bir şey aparmayacağı prinsipin uyğun gələcək. Azərbaycan Xalq Hərəkatı doğrudan da inkişaf edir. Təbii ki, inkişaf etmiş hər hansı bir təşkilata qarşı hücumlar olacaq və bu hücumların qarşısını almaq, bu sədləri dəf eləmək bizim borcumuzdur. Çünki biz çox böyük bir ağrılı, acılı, həm də bir şərəfli yola çıxmışıq. Bu yolun sonunda Azərbaycan xalqı kimi, Azərbaycanın xalqı, Azərbaycan dövlətinin həqiqətən müstəqilliyin uzun müddət davam etməsi, Azərbaycan cəmiyyətinin normal demokratik bir prinsiplərə uyğun olaraq qurulması üçün həmin yolun sonunda, finalında biz buna nail olmaq üçün bu ağır keçmiş-keçmiş yoldan gedirik. Və təbii ki, bu yolda enişli yoxuşludur, daşlı kəsəklidir. Bu yolda bizim qarşımıza bir çox sədlər çıxa bilər. Xırda çöp-çöp də çıxa bilər, böyük qayalar da çıxa bilər, amma biz bu qayaları, böyük sədləri keçməyə bacarmalıyıq. Ona görə də Xalq Hərəkatının tərkibində baş verən bu və digər negativ hadisələrə qarşı xaş edir, biraz səmimi olaq, bunlara qarşı biraz daha çox fikir ayırmayaq. Düşünək ki, burada baş vermiş fikirlər yalnız və yalnız fikir ayrıqları ola bilər və burada bu Xalq Hərəkatının yaradılmasında xidmətləri olmuş, onu təşkil etmiş insanların müxtəlif fikirlərə düşməsi və yaxud da ki, bəzi insanların fikirlərinə uyğun olaraq özlərinin emosiyalarından qala bilməməsini normal hal kimi qarşılaşmaq lazımdır. Çünki bilirsiniz, ağlı adam çətin vəziyyətə düşərkən oradan çıxmağı bacarır. Amma müdrik insan, müdrik adam
heç bir zaman o çətin vəziyyətə düşməyə çalışmır. Yəni düşmür. Ona görə deyirik ki, bizim hamımız ağıllı və müdrik insanlarıq. Biz səhv yolda olmamışıq ki, biz çətin vəziyyətə düşək və həmin çətin vəziyyətdən çıxmağı bacarmayaq. Biz ən pis halda biz ağıllı adamlar ola bilərik ki, düşdüyümüz çətin vəziyyətdən çıxmağı bacaraq və mən hesab edirəm ki, bizim sıralarımızda xeyri insanlar var, müdrik insanlar var. Həmin insanların səbəbinə biz özü də Bakıdakı idarə heyətinin dəyərli üzvlərlə orada cəmləşmiş partiya liderlərlə, o cümlədən milli istiqlalçı deputatların səyi ilə, kömək ilə biz bu çətin durumdan çıxacaq və apardığımız mübarizənin məntiqi sonluğuna çatacaq. Azərbaycan Xalq Hərəkatının həqiqətən bütöv bir təşkilat olduğunu, monolit bir təşkilat olduğunu bir daha bariz nümunəsi odur ki, dünən Bakı şəhərində Azərbaycan Xalq Hərəkatının nəzdində olan Qarabağ Komitəsinin təşkilatçılığı ilə böyük bir Qarabağ forumu keçirildi. Həmin forumda Azərbaycan Demokrat Partiyasının 474 nəfər tutumu olan bir böyük zalda keçirildi. Həmin zalı mən baxanlar baxdımı, ANTV-də baxdı, digər kanallarda oldu. Deyək ki, AXH Moskvadan və yaxud da ki, Xalq TV-lərdən, bir çox televizorlardan. Məsələn, mən eləyəcəm 8-9 kanalda onun yarınmasına baxdım. Baxdınızmı həmin zal necə bir anşılıq xarakterli insanların dolması ilə nəticələndi? Orada çıxış eləyənlər və ən böyük fərqləndirici haldır ki, Eşyev yox idi. Bəli, yer yox idi, oturmağa yeri yox idi. Həmin tədbirdə bir alasıda iştirak edən adam, bizim nümayəndələr orada. Mən orada iştirak etməməyin səbəbi obyektiv səbəblərdəndir. Çünki ondan bir gün öncə mən Bakıdan gəlmişdim və bu tədbirin keçirilməsi üçün. O cümlədən orada, yəni mənim olmağım elə də böyük önəm daşımırdı. Çünki orada mənim daha sambalı, daha böyük, həm də idarətin digər üzvləri var. O cümlədən bizim təşkilatın önəmli simalarından olan İskəndər bəy, Həmidov və yaxud oradakı digərləri hamısı orada çıxışlar elədilər. Ona görə də heç mənim olub-olmamağın elə də böyük əhəmiyyəti olmadı. Amma mən oradakilərdən üzrxahlıq etdim ki, mən Gəncəyə gedib həm tədbirimizi keçirməliyəm, həm də biraz təşkilatı işlərimiz var. Həm də belə deyək, biz zalı doldurmaq üçün çalışmırıq ki, onsuz da oradakı idarətin üzvlərinin bir çağırışınla o zal dolur. Və mən də telefon, canlı telefon bağlantısı quraqkən İskəndər Həmidovdan salamlarımı çatdırdım, təbrik elədim. Və bir daha göstərdi ki, xalq hərəkatı bütövdür. Xalq hərəkatı heç bir qüvvənin gücü çatmayacaq. Xalq hərəkatı Qarabağ məsələsində də belə bütün qüvvələrlə hamısından birgədir. Və çox fərqləndirici bir hal ondan ibarət oldu ki, məhz Qarabağ komitəsindən olan hörmətli İqbal Ağazadə, Pənah Hüseyin, bir Mahmud Mirəlioğlu və digər Qarabağ komitəsinin inşi faktik olaraq olan ki, İqbal Ağazadə həmin tədbirdə iştirak elədilər. İştirak edərkən də orada birbaşa tribunada çıxış edərkən onların az ya çox elə bir çox fikirlər söylədilər. Hürmətli İqbal bəy çıxış elədi, hürmətli Pənah bəy çıxış elədi, Mirman bəy çox gözəl çıxışlar etdi. O cümlədən idarətin üzvlərindən başda İskəndər Həmidov olmaqla bir çox üzvlərin hamısı, o cümlədən Bəxtər Tuncay, bir Mahmud Mirəlioğlunun özü həm də bu səpkidə, yəni bu fikirlər ki, yaradılar xalq hərəkatı parçalanı. Bu fikirlərin əksi olaraq həmin insanlar forumda çıxış elədilər. Və həqiqətən də Qarabağ probleminin Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün bir nömrəli prioritet məsələ olduğunu bir daha ortalığa qoydular və bu məsələdə, bu işdə Azərbaycan Xalq Hərəkatının, onun Qarabağ Komitəsinin məhz bu işdə heç bir ayrı seçkilik qoymadan hakimətdə və yaxud da ki, müxalifətdə nümayəndələrin olmasından sorulmayaraq bütün qüvvələrin hamısının bir araya gəlməsini, çalışmasını göstərdi və orada da belə bir bəyanatlar səsləndi. Mən baxdınızmı dünən ki, əslində, sülh yolunla və digər yollarla deyənlərlə bərabər, amma əslində, çıxış edənlərin əksəriyyəti Azərbaycanda Qarabağ probleminin həllini məhz döyüş yolundan, yəni müharibə yolundan, özü də o hansı ki, həmin müharibənin birbaşa bizim haqqımız olduğunun, həmin Qarabağ torpaqlarının azad edilməsini birbaşa Azərbaycan xalqının, o cümlədən bizim Azərbaycan Xalq Hərəkatının haqqı olduğunu birbaşa bariz göstəricidir. Nədən? Bizim torpaqlarımız işğal olunub. Biz əslində bu məsələnin həqiqətən sülh yolundan həll olunmasına çalışdıq. Uzun illərdir, artıq 26 ildir ATƏT-in güya həmsədirliyi ilə bu məsələnin həllinə, sülh yolundan həllinə nail olmağa çalışdıq. Amma baxdı ki, doğrudan da ATƏT-in həmsədri olan 3 ölkə və bilavasitə Ermənistana bu və digər yollarla, dolayısıyla dəstək verən ölkələrin nümayəndələridir. Bu məsələdə az, belə deyək, bir mənaya kömək belə deyək, əleyhinə olmasalardı, amma ortaq mövqədə durdular və bu məsələnin Ermənistan və Azərbaycanın daxili işi olduğunu və bu məsələnin özümüz arasında razılığa gəlməyin birbaşa sübutu oldu. Və
Bizim fikrimizdədir. Dağlıq Qarabağ məsələsində əslində bizim torpaqlarımız işğal olduğu üçün biz torpaqlarımızı işğaldan azad etmək üçün antiterror əməliyyatı apara bilərik. Bugün torpaqlarımızı beynəlxalq təşkilatlar tərəfindən işğal olunması artıq sübut olunub. Hətta BMT səviyyəsində Azərbaycanın ərazi bütövlüyü tanındığı üçün məhz Azərbaycan torpaqlarının bugün 20% işğal altında olduğu BMT səviyyəsində tanınır. Amma indi bu məsələnin güya danışıqlar yolundan həll olunması və Ermənistanın indiki baş naziri keçmişdəkilərin də daha pis, həm də belə deyək, bir pofosu çıxışlar edən Paşinyan birbaşa elan edib ki, biz torpaqları, əgər Azərbaycan xalqı özünün gücü varsa, qüdrəti varsa, bu üçün də torpaqlarını işğaldan azad eləsinlər. Bu bəyanatdan sonra əgər Azərbaycan xalqı həqiqətən də sülh yolunu seçəcəksə, mən düşünürəm ki, bu çox, belə deyək, bəsit bir məsələ olar, bu çox, belə deyək, təslimçi bir yanaşmaq olar. Mən hesab edirəm ki, Azərbaycan Respublikasının prezidentidir, Azərbaycan xalqının səsini eşidəcək. Azərbaycan Qarabağ hərəkatının, o cümlədən Azərbaycan xalq hərəkatının, Qarabağ komitəsinin tələblərinə qulaq asaraq Azərbaycanda müharibənin insanları açıq deyək, torpaqların azad olunması üçün həqiq olaraq özümüzün peşəkar ordumuz vasitəsilə torpaqlarımızın azad olunması üçün insanları səfərbə etmək lazımdır və bu cəmiyyəti həmin qorxu altından çıxartmaq lazımdır. Cəmiyyət düşünür ki, Azərbaycanda sabitlikdir. Azərbaycanda mən hesab eləmirəm ki, bugün Qarabağ torpaqlarının işğal altında olduğu bir zamanda hər hansı bir siyasi sabitlik olsun. Qarabağ torpaqları işğaldadırsa, deməli, heç bir siyasi sabitlikdən söhbət gedə bilməz. Və ona görə də biz övünürük, bütün dünya car çəkirik ki, bizim güclü ordumuz var. Və mən də düşünürəm ki, həqiqətən də ordumuz güclüdür. Həqiqətən də ordumuzun çox böyük silahları var. Amma bu silahlar həqiqətən də bizim prioritet məsələ olan, ağrı yerimiz olan Qarabağ probleminin həllinə yönəlməyibsə, bəs bu qədər silahları biz ildə milyardlarla pulları nəyə üçün xaçlayırıq? Əgər Azərbaycanın dövlət büdcəsinin, yəni bu il də hətta 21 milyard dördlər dövlət büdcəsinin 25% hərbi büdcə sahəsinə ayrılıbsa, bu qədər ayrılmış purun müqabilində nə üçün biz Qarabağdan bir qarış belə torpaq azad etmirək? Onda belə çıxır ki, biz xalqı təslimçi sülhə hazırlayırıq və yaxud da ki, biz digər ölkələrinin, belə deyək, haqlı olaraq öyündüyümüz dövlət büdcəmizlə deyirik ki, bizim təkcə dövlət büdcəmizdən hərbi sahələrə ayrılmış pul Ermənistanın ümumi dövlət büdcəsinə bərabərdir. Olur. Lap yaxşı. Mən də hesab edirəm ki, bu qədər büdcəmiz yüksəkdir. Amma bu büdcə əgər Qarabağ torpaqlarının azad olunmasına xidmət etmirsə, bu pullar həqiqətən də xalqın maddi rifahına sərf olunmursa, Qarabağ torpaqlarının 26 ildə işğalda qalırsa, bizim övünmək heç bir haqqımız yoxdur. Düşünürəm ki, bu məsələdə Azərbaycan hökuməti nəhayət ki, xalqın iradəsini uyğun olaraq torpaqların işğaldan azad olunması üçün hərbi yoldan istifadə edəcək, hərbi qüdrətimizdən, öyündüyümüz hərbi qüdrətimizdən istifadə edəcək və bunun xalqa, açıq deyim, belə deyək, dəstəyindən buna nail olacaqdır. Gəlin, xalqımız haqqında mən bir fikir işlədim. İnsanlar düşünür ki, müharibə olacağı təqdirdə ölkədə sabitlik pozula bilər, ölkədə digər şeylər. Dünyanın bütün ölkələrində olub ki, müharibələr olub, amma ölkənin daxilində həmin sabitlik pozulur. Müharibəni xalq aparmır, müharibəni xalqın yetişdirdiyi, xalqın güvəndiyi hərbi qüvvələr, hərbi potensiallar, hərbi doktrinası aparır. Bizim də əgər hesab edirsə, hərbi gücümüz, hərbi doktrinamız yüksəkdir, ona güvənmək olar. İlxan mənim xoş gəldiniz, buyurun əyləşin. İlxan mənim, mən yer təşkil edin. Var, burada yer var. Etibar, İlxan mənim, mən yer verin. Və əgər güvənirsə, bizim hərbi gücümüz çoxdur, hərbi doktrinamıza bu qədər pullar ayrılıb, deməli, biz Qarabağımızı azad edə bilərik. Vətəndaşlar, hamısı öz işinlə məşğul olacaqlar, mənəvi dəstək verəcəklər ordumuza, müharibədə udmağımız üçün güclü siyasi belə deyək, yönümdə insanlar arasında maarifləndirmə işi aparacaqlar. Amma fiziki olaraq bizim müharibəni, döyüşü ordumuz aparacaq, əskərimiz aparacaq. Ona görə də Azərbaycan əskərinin bugün, mən onsuz Azərbaycan əskərinə həmişə eşq olsun demişəm. Düşünürəm ki, Azərbaycan əskəri həqiqətən güclüdür. Azərbaycan əskəri həqiqətən torpaqlarımızı işğaldan azad etmək gücündədir. Amma nə yazıqlar ki, həmin Azərbaycan əskərinin bugün potensialından biz istifadə etmək hüququndan məhrumuq. Mən sizə nəzərinizə bir şey də çatdırım. O günü bizim hörmətli idarəyətin üzvlərindən biri, bizim dostlarımızdan biri bu cür fikirlər işlətdi ki, dəs bizim Cocuq Mərcanlı və yaxud da ki, Ləli Təpə yüksəkliyi azad olub, biz nə üçün bu yüksəkliklərin azad olunmasını Azərbaycan iqtidarının qələbəsi uğru kimi qələmə vermirik. Biz düşünürük ki, həm Cocuq Mərcanlının
geri qaytarılması, Cocuq Mərcanında quruculuq işlərinin görülməsi, Lələ Təpə Yüksəkliyinin alınması normal hal kimi qarşılanmalıdır. Amma 26 ildə əgər biz təkcə bir Lələ Təpə Yüksəkliyini və yaxud da Cocuq Mərcanlı bölgəsini almışıq, orada quruculuq işləri aparırıqsa, deməli, belə çıxır ki, iki kənd və yaxud da iki xırda bir ərazi bölgüsündə biz uğra nail olmuşuqsa, belə çıxır 26 ildə, bizə hələ bir 52 ildə vaxt lazımdır ki, 4 dənə də kənd azad edək. Bunlar hamısı bizim üçün yetərli deyil. Qarabağ problemi Azərbaycan xalqının iradəsindən, Azərbaycan əsgərinin gücü ilə bir ay, iki ay, maksimum üç il, bir ilin bir kvadrat, belə deyək, kvartalında, yəni üç ay müddətində Qarabağ problemini həll edə bilər. Bugün burada Qarabağ müharibəsində iştirak etmiş, yəni 26 il, 27 il bundan öncə iştirak etmiş bir çox uzdaq var. Başda Nizami bəy, digərləri, orada bizə Muadil bəy, Füzuli bəy, mən adları satıram var burada. Siz, xanım, Səidə xanım, burada oturanların əksəriyyəti, mən üzrəm, Mahir bəy, Adil bəy dedim də, tankist Adil məşhurdur. Mən çox istəyirəm, təhsiliyyətiniz olsun, mən Şuxov 2 batalyonunda komandir batalyon olmuşam. Böyük komandir olmuşam. Düzdür, 22 gün batalyon komandir olmuşam, amma birisi nədir? Bu işlərin hamısı bu cür insanları var. Amma bizim hər birimizin yaşımız 50 və yaxud da 50-dən yuxarı, 60-60-dan yuxarı olursa, biz artıq dünyamızı dəyişmək üzrəyik, belə deyək, Allahın nə qədər ömür versi olar. Amma gənclərimizi biz bu işdə yetişdirməyə çalışmalıyıq. İkincisi, gənclərimiz də buna hazırdırlar. Gənclərin də, əgər biz dünyadan köçəriksə, mən açıq deyirəm, Qarabağ problemi tamam yaddan çıxa bilir. Mən indi fərdi söhbətlərdə Nizami bəylə, Mal bəylə, sizlə, sonra Səidə xanım sizlə elədim söhbətlərdə görürəm ki, bu insanların ürəyi coşkun alışıb yanır. Müharibə üçün şeyləm. Mən düşünürəm ki, bunlar 26-28 il bundan öncə döyüş bölgəsində elədiyi qəhrəmanlıqları, yəni şücaəti indi göstərə bilməsələr də, amma özlərinin təcrübəsindən istifadə olaraq, istifadə edib, üzr istəyirəm, gənc əsgərlərimizə, peşəkar ordumuzun üzvlərinə müəyyən belə tövsiyələrini verə bilərlər və yaxud da ki, ən azı cəmiyyət arasında özlərinin maarifləndirmə işlərini apara bilərlər. Amma çox təəssüflər olsun ki, əksinə, bugünkü hakimiyyət, bu yaratmaz hakimiyyət, bu korrupsioner hakimiyyət, əksinə, Qarabağ müharibəsində iştirak etmiş Azərbaycan əsgərlərinin, Azərbaycan zabitlərinin, Azərbaycan şəhidlərinin ailələrinə qayğı göstərmir. Bugün həyatda yaşayan qrup Qarabağ müharibəsi əlillərinin nəinki qayğılarına qalır, əksinə onların haqlarını pozmaqla məşğuldurlar, əksinə özlərinin bəzi idarə və müəssisədə rəhbəri yer edən bu iqtidarın qol qanadı olan çırpınların üzvlərlə həmin insanların korporativ maraqlarına uyğunan hüquqlarını pozdurur. Məsələn, Nizami bəy bu Yaşar Sadıq dəfələrlə siz dediniz, dünən də bizim hörmətli deyək ki, kanalımızda elan olundu ki, Nizami bəyin evi yoxdur, məktəb mütəllimi deyildi, elədir. Həmin sözü mən də Qarabağ forumunun birbaşa tribunasında İskəndər bəyin dilinə də eşitdim ki, Qarabağ qayısı olan Nizami bəy bu Yaşar Sadıq, amma kirayədə qalır. Hörmətli Səidə xanım, hə? Özdə birinci qurum. Birinci qrup, bəli. Sonra Qarabağ müharibəsi iştirakçısı bizim qız qardaşım Səidə xanım təhsili bir xanımdır. Gəncə şəhər 4 nömrəli məktəbdə dərs deyirdi. Təsəvvür edin, bu adamın əksinə bunun qayğısına qalmaqdansa, əksinə bu adamın hüquqlarının qorunması üçün iş görməkdənsə, əksinə işdən çıxardırlar. Bu hakimiyyətin xisləti budur, bu hakimiyyətin işi budur ki, və verdiyi cavablara baxın. Mən indi burada söhbət eləmişəm, hörmətli Füzuli bəy də bir özünün televiziya çıxışına bir də baxmışam ki, deyirlər ki, gedin papağını qoyun, dilən pulbağa gedin. Mən indi çıxış eləyəcəm, çıxışaqsan, mənə söz verin, xayək edəcəm. Üzr istəyirəm bəy, replikanı sonra edərsinizsə. Nizami bəy, dəfələrlə çıxışlarında, hər günlə, mənim özümə təbii ki, indi kimsə də cəsarət edib mənə o sözü deyə bilməz, deyəcək təbii ki, cavabını almaqdan əlavə həm də həmin adamı məhkəmə verib, həmin adamı həbs elətdirərəm o Azərbaycanın mənəvi dəyərlərinə vurduğu zərbəyə görə. Deyirlər ki, siz bizim üçün vuruşmamışsınız ki, belə olmaz. Azərbaycan əsgərinə, Azərbaycan torpaqları uğrunda canını, qanını vermiş, sağlamını itirmiş insanlara qarşı bu cür mövqə olmaz. Mən buradan bir daha tələb edirəm və elan edirəm. Hörməti Nizami bəy, hörməti Nizami bəy, sizin mənzil probleminizi mən söz verirəm sizə. Azərbaycan Xalq Hərəkatının idarə heyətinin birbaşa tələbinlə, Mətləb bəy olmaqla, İskəndər bəy olmaqla, həmin o generallarımız, mən də olan iştirakçı olmaqla sizin ev məsələnizi birbaşa Respublikanın prezidenti qarşısına qaldıracaq və bu məsələdə sizin ən azı heç olmasa bir otaqlı mənzillə təmin olmazı biz yaxın zamanlarda məsələnin həllinə çalışacaq. Çünki məsələ ilə bağlı biz idarə etdən müzakirələr aparmışıq. Səidə xanım, sizin işinizlə bağlı, bərpanızla bağlı bir məna şəkildə deyirəm. Mən lazım olsa bu məsələ ilə bağlı oyucumuzun müraciətlərimizi eləməklə müraciət edirəm buradan Gəncə şəhər icra hakimiyyətinin rəhbərliyinə.
Yəqin ki, baxacaqlar. Mən müraciət edirəm. Səidə xanım haqsız olaraq 4 nömrəli məktəbdən işdən azad olunub. 4 nömrəli məktəbin direktoru Əlağa müəllimə müraciət edirəm. Məni yaxşı tanıyır. Əlağa müəllim. Məhkəmələrin qərarı var. Baxmayaraq ki, Azərbaycan məhkəmələri müstəqil deyil, amma sizin hamınız özünüzün bilmirəm hansı maraqlarla, hər halda Səidə xanım sizin haqqınızda pis fikir söyləməyib, məhkəmədə də deyib ki, düzdür gəldilər, amma danışmadılar. Görünür siz o mənə əziyyətdən biraz xəcalət çəkmişsiniz ki, qadına qarşı, müharibə veteranına qarşı bu cür addım olmaz. Ən azı bizim kişiliyimizə yaraşmır, ən azı bir milli mənliyimizə yaraşmır. Buradan elan edirəm Gəncə şəhər icra hakimiyyətinin başçısına, buradan elan edirəm Gəncə şəhərinin təhsil idarəsinin rəisinə, buradan elan edirəm birbaşa 4 saylı məktəbin direktoruna. Səidə xanımın məsələsi həll olunmasa, bu məsələni birbaşa biz Avropa Məhkəməsinə gedənəcəyini və bununla bağlı ən azı bizim hüquqlarımıza istifadə edərək buna etirazımızın ən azı bir nümunəsindən istifadə edib adımlar atacaq. Bax, bu iki şəxsin o cümlədən digərlərini, Füzuli bəyin hüquqlarının qorunması üçün müraciət edəcək bir çox adamlara. Mən tələb edirəm, həm Azərbaycan Xalq Hərəkatının Gəncə Şəhər Təşkilatı üzvləri kimi, həm Azərbaycan Xalq Hərəkatının idarə heyətinin üzvü kimi, mən öz adımdan da deyirəm, bu tələbi qoyuram və idarə heyətindən də rüsxət almışam, hörməti İskəndər bəyənlə bu barədə söhbət eləmişəm. Bu bəyanatları mən öz başıma vermirəm, bu bəyanatları mən, belə deyək, pofos xatirinə vermirəm və bunu birbaşa düzəlməsi üçün elan edirəm və bu işin arxasında duracaq biz və hesab edirəm ki, bu məsələ düzələsi olmasa, bizim ən azı Gəncə Şəhər İcra Hakimiyyətinin rəhbəri ilə, o cümlədən bu işdə bilavasitə əli olan hakimiyyət nümayəndələrindən qarşılıqlı bizim problemlərimiz yaşanacaq. Bunu elan edirəm. Və mənə də yaxşı tanıdıqları üçün burdan düşünürəm ki, əgər bu problemlər həll olunmayacağı təqdirdə, bugün Gəncədə, ictimai-siyasi sferada, Gəncənin müxalifət düşərgəsində ən böyük güc birliyi olan, 9 partiyanın özündə birləşdirən bir təşkilatın etiraz tədbirini mən Gəncədə təşkil edəcəm. Bu, birbaşa mənim ora bəyanatımdır. Digər məsələlərlə bağlı. Bu məsələni qurtardıq. İlk növbədə mən yenə də xahiş edirəm, bugün təşkilatı məsələsinə baxdıq ki, mən çox xahiş edirəm, bizim bugün 5-6 dayıq dəstəsinin yaradılmasından bağlı burada var idi, amma obyektiv sahiblər, necə oldu mən bilmədim, vəl-vəlidən zəlzələdən onların 4-ü gedib, amma Səbuhi bəy var burada, elədirmi? Siz gəlmişsiniz. Onların özəyinin yaranmasından bağlı mənə sənət verdilər, Səbuhi bəy bizim sıralarımıza bugün yeni üzv kimi qəbul olunub. O üzvlərdən mən bilmədim, kimlər yoxdur. Siz özünüz haqqında icazə verin, məlumat verin, hələ sizi qəbul edək, sonra səs vermədə siz iştirak edə biləsiniz. Məmmədov Səbuhu Ələddinoğlu. Məmmədov Səbuhu Ələddinoğlu. Kim siz, üzvləm, harada yaşayırsınız? Gəncə şəhəri. Gəncə şəhərində yaşayıram bu. General Zeynolov 42-də. Harada? General Zeynolov 42, Gəncə şəhərində. Aha, Gəncə şəhərində, lap yaxşı. Yəni, xalq hərəkatına gəlməsin özünüzün mövqeyinizdir. Oldu. Arif, sözünüz var mı? Yox. Mən sizə uğurlar arzuluyorum. İnşallah xalq hərəkət təşkilatın ailəsiniz olursun. Buyurun, bəy, buyurun. Mən bu qardaşımız barədə informasiya verəm. Bizim bu qardaşımız Azərbaycanın ərazi bütövlüyü uğrunda, konstitusiyon hüquqlarımızın qorunması uğrunda, Azərbaycan torpaqları uğrunda döyüşlərdə iştirak edib. Bu adam yaralanıb, əlil olub, ancaq bu günə kimi, əfsuslar olsun ki, bu hakimiyyətin yaratmaz əməllərinin qurbanıdır. Bu günə kimi bu adam veteran klinikasını, o sənədini ala bilmir, vəsiqəni ala bilmir. Hər dəfə gedir, onu cürbəcür nağıllarla yola salırlar. Bu qədər yaratmazlıq, bu qədər şərəfsizliyə mən son deyim. Və onun sənədinin hazırlanmasında mən onunla axıracam, döyüşməyə mən hazıram və köməyimi də hər iki əlimdən kömək eləyib, onun sənədinin alınmasında ona bilavasitə kömək olacaq. Və biz bunu da bilməliyik ki, biz Azərbaycan Xalq Hərəkatının Gəncə şəhər bu şöbəsi, bizim bu yığıncaqların bilavasitə bütün Azərbaycanda, nəinki Azərbaycanda, xarici ölkələrdə də informasiyası Mətləb Həsənli qardaşımızın Turan Eli TV-sində hər bir adam baxa bilər. Bundan başqa bizim yeni bir də kanalımız var, Salman İmanlı kanalı. Salman İmanlı kanalına da abunə olun. Orada da Azərbaycan xalqının bugünkü gündə olan bütün problemlərinə həllində siz də bizə dayaq olun. Bizə Azərbaycan Xalq Hərəkatının
Salam İskender Bey, çok özür dilerim Bey. Buyurun. İskender Bey'in İskender Bey, sizden bizim enenevi olarak her haftanın pazar günü hem Qarabağ Xalq Hərəkatı, onun nəzdinə Qarabağ Komitəsinin zası kesir, bir yerdir. Sizi, alo. Sizi yani salamlayırıq buradan üzlərimiz adından, buradakı məclis iştirakçılarının adından və sizin bir tövsiyənizi, hər hansı bir sözünüzü dinləməyə hazırıq burada bəy. Yani burada bugünkü iclasımız ənənəvi olaraq yəni ki keçir, həm qadınlarla, həm buradakı bəylərlə. Bəli, 4 nəfər qadın, bugün 4 nəfər də qadın var. Ziyalılar burada, hamısı burada. Xeyli üzvlərimiz var. Buyurun bəy, buyurun. İnşallah, sağ olun İskender Bey, biz de sizi salamlayırız. Düşünürük ki, inşallah Gəncə Şəhər Şöbəsi dünən Nizam Bey şəxsində Turanilli kanalından özünün mövqeyini ifadə edib, yəni bəyanatı verib. O zaman... Salam Bey, Bəli. Bunlar niyə mənim bu boyda Gəncə basarda, Gəncədən başqasına qədər bayaq dəstəsi yaratmış, oradan gəlib Qəbələdə yaratmış Salman Bəli, nüfuzlu şəxsiyyət bura. Mingəçevir əlində saxlayan, bütün müxafiət əlində saxlayan Süleyman Bəli, nüfuzlu sahibullar. Bəli. Qarşı rayonda bütün hamı dəyərdə, döyüşlər, döyüşlərdə, davşanda yabay bəyək. Bunlar bu ayrı oydu, bunlar hərəkəti dağıtmaqdan qanatı olan adımlardır. O səni səninlə məni qarşıya qoyduğu məqsəddən, hədəfdən yayındırmamalıdır. Öpürəm səni, qardaşım. Sağ olun bəy, bir daha siz salamlayırıq. Səndər bəy salamlayaq. Sağ olun bəy, çox sağ olun. İnşallah 27-sində Gəncə şəhərindən böyük heyətlə biz, Allah qoysa, bizim ali məclisin iclasında iştirak edəcəyik. Sabah da mən inşallah idarətin növbəti iclasında iştirak edəcəyim. İndi uğurlar diləyirik. Və yaxın rayon, Gəncəyə yaxın olan 7 rayon, o cümlədən Aran bölgəsindən mən əlaqə qurdum və yəqin ki, sizə də mən xahiş edirəm, sizə zəng eləsinlər. Göyçay rayon şöbəsi, Qəbələ rayon şöbəsi, Beyləqan rayon şöbəsi, Ağcabədi rayon şöbəsindən birbaşa danışmışam. Onlar bəyanatını veriblər. Sabah siz icazə versəz, yəni belə şərait yaransa, mən idarəetmənin iclasında həmin rayon şöbələrində, o cümlədən Gəncəbasarda olan 7 rayon şöbəsinin bəyanatını birbaşa təqdim edə bilərəm orada. Əla. Sağ olun, çox sağ olun bəy. Öpürəm, sağ olun bəy, çox sağ olun. Allah razı olsun, hamının salamlarını sizə bir daha çatdırır. Süleyman bəy, həmişə sizinlə bir yerdə iş bəy. Problem yoxdur. İnşallah, inşallah, gələcəyik bəy. Mən gələcəyim. Mən də bu indi icrasımızı, bu dəqiqə tədbirimizi yola salıb, yəqin ki, axşama tədarik görüb, axşam çıxacağım Allahın köməyinə. Səhər tezdən orada Süleyman bəylə. O bir rayonlarda. Sağ olun bəy, çox sağ olun. Öpürəm, sağ olun, çox sağ olun. Bəy, mən özür istəyirəm, yəni sizin sözünü kəsdim, buyurun, sözünüz deyin. Çox çox özür istəyirəm sizin hamınızdan, yəni bizim dostumuzdur, generaldır, hər adı ürəyə çox istəyir Gəncəni, ona görə deyib, çalışdırdım ki, sözünü desin, yəni bu məsələni mənim belə deyək. Sizdən özür istəyirəm, mən sizdən. Buyurun, buyurun. Buyurun.
Bu yaratmaz hakimiyyətin belə şərəfsiz hərəkətlərini görün nə günə qalıb ki, Adil Kərimov kimi Azərbaycanda qəhrəman tankistin 25 ildə evi yoxdur. 25 ildə bu adama ev vermirlər. 25 ildə mənə ev vermirlər. 25 ildə bu adam bir komada, klonka ilə çəkilmiş bir komada yaşayır. Gəlin göstərək bu İlqar bəyimizi. İlqar bəy taxtadan tikilmiş, bir dənə taxtadan hörülmüş bir butqanın içində yaşayır. Və bu vətən üçün canını qoyanda, bu xanımımızı işdən qovalayırlar. Bu hakimiyyətin biz hansı əməlinə biz xeyir dua verə bilərik? Deməli, bunlar Azərbaycan xalqının mənəviyyətini boğmaqdan başqa bir sənətdədir. Götürək Mail bəy. Mail bəyin heç bir sosial durumu, sosial hüquqları qorunmur. Yazmaqdan yorulub. Bu adamın bu qədər əziyyət vermək olarmı? Bu hakimiyyətə biz nə deyə bilərik? Nə deyə bilərik biz bu hakimiyyətə? Ona görə də mən artıq dərəcədə xahiş edirəm. Bütün Azərbaycan xalq hərəkatının ətrafında birləşib, biz bu hakimiyyətə xoş getdin deyək, onları yola salaq və yeni bir demokratik Azərbaycanın yeni bir demokratik quruluşunu quraq, hakimiyyətini quraq. Mənim deyəcəklərim bu qədər. Sağ olun, minnətdar. Sağ olun, bəy. Mən söz verməkdən öncə, yəni siz danışırsınız, o qədər hörmətli üzvünüzsünüz ki, yəni belə də konsiyadan kənara çıxmağınızı bildirmədim. Biz Səbuhi bəyin təşkilatı məsələlər kimi, yəni üzvümüzə qəbul edilən olan dayaq dəstəsini qəbul edək. Ondan sonra digər məsələlərə baxaq. Kim Səbuhi bəy Məmmədovun yeni yaratdığı özəkdə Azərbaycan xalq hərəkatına üzv olması üçün tərəfdarsa xahiş edirəm münasibətini bildirsin. Təşəkkürlər əksəriyyət. Əleyhinə. Bir tərəf yoxdur. Səbuhi bəy, sizi təbrik edirəm. Düşünürəm ki, dayaq dəstəsinin üzvlərini sayınla, bəyək burada olanlarla bir yerdə. İnşallah bizim bütün tədbirlərimizdə, nəzərinizə statdırım ki, bizim tədbirlərimiz hər həftənin bazar günü saat 12-də keçirilir. Hər həftənin bazar günü. Bu istisnasızdır. Yəni, buna dedik demədik, bazar günü saat 12-də icrasımızdır. Yox, əgər olmayacaqsa, yəni, deyək ki, müəyyən səbəblər orada, mən mi Bakıda oluram, bu mənzilimiz mi olmur, bizim ofisimiz yoxdur və yaxud da ki, belə, ya həmin tədbir haqqında məlumat veriləcək sizə ki, iclas olmayacaq. Ya da ki, mən olmasam ki, burada aparan qüvvələrimiz olacaq, aparacaqlar və yaxud da ki, məlumat veriləcək ki, iclas yoxdur. Və yaxud da ki, sizə məlumat çatmasa ki, iştirak gəlirsiniz, görürsünüz ki, adam yoxdur, ondan incimin bizdən. Olur elə şeylə, çünki elə biraz vəziyyətimiz belə deyək də, kolay deyil. Ona görə biraz çətinlik çəkir. İndi isə icazə verin. Çıxış etmək üçün sözü mənə müraciət edib Azərbaycan Xalq Hərəkatı nəzdindəki Qarabağ Komitəsinin sədri hörmətli Ramiz bəy Orucova verir. Ramiz bəy, buyurun. Çox sağ ol. Söz verdiyiniz əgərə. Məndən əvvəl Salman bəy bu müharibə haqqında, Qarabağ Komitəsi haqqında, Xalq Hərəkatı haqqında fikirlərini bildirdi. Mən müəyyən məsələlərə toxunmaq istərdim. Elə o çıxışdan istifadə edərək müəyyən rastlara öz mövqeyimi bildirmək istəyirəm. Belə ki, hər bir insan istəyir ki, Azərbaycan azad və demokratik bir devlət olsun. Bu təbiidir, hər birimizin istəyimizdir. Baxın, hər bir insan Minsk qrupunu təhlil edir, ikili standartdan çıxış etməsini təbii ki, istəyir. Gəlin biz baxaq. Minsk qrupunun üzvləri kimlərdən ibarətdir? Onlar fərd kimi hansı fikir bildirə bilərlər? Təbiidir ki, onların ölkələrindən onlara verən tapşırıqları onlar burada həyata keçirirlər. Onların Azərbaycan haqqında, Ermənistan haqqında bildirdikləri fikirlər hamısı o ölkənin fikirləridir. Bunu tutmaq lazımdır ki, bəli, onlar fərdi qaydada bu kimi çıxışları edirlər, uxarıdan verən tapşırıqları bunlar yerinə yetirirlər. Və o ölkənin bizə qarşı, Ermənistana qarşı hansı fikirdə olması bariz nümunəsidir, özünü göstərir. Bir, ikinci bir tərəfdə, biz deyirik ki, müharibəyə hazır olaq, müharibə edək. Bu, hər birimizin istəyimizdir.
Niye? Çünkü Azerbaycan azad olmak istiyor. Ancak gelin ikinci bir taraftan baka. Ermenistan kimi arkalan muharib edilir? Ruslara. Ve Rusya başta olarak elan eledi ki, kim Ermenistan'a muharib elan eləsa, karşısında Rusya'nı görecek. Bu bir məna şekilde ifade elədi fikrini. Yani, hamıya belli oldu ki, Ruslar ermənilərin arkasında durur. Təbii. Baxın, başka devletler. Ne kadar ki, o baştan kararlar verilir. Ki, 87'de bir neçə kararlar verilir ki, Kəlbəcər boşaldısın, Qarabağ boşaldısın. Baxın, gör o qətnamələrin hansı biri həyata keçirilir. Heç biri. Deməli, həmən devletlerin bizim haqqımızda olan fikirleri bariz nümunəsidir ki, onlar bizim haqqımızda nə düşünürlər. İndi biz deyək ki, müharibə elədik. Müharibə eləsək, görün, onlar müharibə üçün müqavilələr bağlayıblar. Qazaxıstana kimi, Tacikistana kimi, Belarus kimi, Ukrayna çıxdı orada, Rusiya kimi. Əgər Rusiya bizə, biz Ermənistanı müharibə elan eləsək, Rusiyada qoşulsa, onda görün bizim nə fəlakətlər gözləyir. Ancaq belə bir məqamda bizim qardaş dediyimiz Türkiyə rahat durmayacaq. Azərbaycanı bu vəziyyətdə görəndə istər istəməz bir qardaş kimi müdaxilə eləyəcəkdir bu müharibəyə. Müharibə eləyəndə Türkiyə hansı blokun üzvüdür? NATO blokun üzvüdür. Deməli, NATO bloku da istər istəməz o kömək eləyəcək ona. Onda burada nə əmələ gələcək? Dünya müharibəsi. İndi deyən görək, Qarabağdan ötəri dünya müharibəsini başlamağa dəyər və bizi nələr gözləyir onda? Müharibə harada gedir? O ölkə dağılır. Yəni bizim ölkəmiz dağılacaqdır son anda. Bizim apardığımız ümumi siyasət, bunun başında kim dayanır, özü bilər. Sadəcə olaraq, xarici devletlerle ünsiyyəti qurub, onlarla razılaşdırılmalıdır. Güc mərkəzlərinlə razılaşdırılmalıdır ki, bəli, siz elə bilirsiniz ki, Azərbaycan öz başına da istədiyi kimi müharibə eləyə istədiyi vaxt Ermənistanı alır. Bu mümkün olmayan şeylərdir. Ümum dünya qanunları var. Siz elə bildiniz ki, biz müharibə eləsək, Türkiyə özünü verəcəkdir bura, kömək eləyəcəkdir. Qanun var. Ya Azərbaycan hökuməti Türkiyəni dəvət eləməlidir bura, yardımcı kimi, və yaxud da ki, BMT-dən razılıq almalıdır ki, mən bu ölkəyə kömək eləmək istəyirəm. Biz bir söz deyəndə ümumiyyətlə düşünməliyik ki, onun arxasında nə durur? Mən hesab edirəm ki, Qarabağ müharibəsini danışıqlar yolu təbiidir. Bu dinçdir. Bizim istəmirəm ki, bizim balalarımız gedir orada qırırlar. Özdə bir neçə ölkə ilə vuruşaq. Onda görün başımızı bizi hansı hərəkətlər gözləyir və nələr gələ bilər. Və bu baxımdan da mən hesab edirəm ki, hər bir çıxış eləyən də, ümumiyyətlə düşünən də, müharibəni tələb eləyən də düşünməlidir ki, biz xarici siyasətdə olmalıyıq. Rusu da əl almalıyıq, Amerikanı da əl almalıyıq. Hansı yolla olur olsun. Və Ermənistana yardımcı olan devlətləri əl almalıyıq. Onların gücü nədədir? Onların siyasəti çox qədimdən qurulub. Siz baxın, birinci vazgeyin girir məktəblərə. Kimin uşağından asılı olmuyor? Yaxşı oxuyan uşaqları göndərirlər xaricə oxumağa öz maliyyələrinlə. Özür istəyirəm. Və kimin də uşağı oxuyan deyil, onu göndərir sənətə. Və bununla da milləti inkişaf elətdirirlər. İndi gəlin baxaq, bizim Allah şükür Paşazadə nə işlər görür Azərbaycanda? Hansı məktəblərə yardımcı olubdur? Hansı uşaqlara yardımcı olub ki, göndərsin xaricdə, sabahda uşaqlarımız oxusun, gəlsin Azərbaycan. Niyə moral yetişdirir? Bir. İkinci bir tərəf, bizim nətərdir? Onları bir şey maraqlandırır. Din azaddır, təbiidir. Onlar biznesi qururlar bu siyasətdə. Görün, İrandan, başqa ölkələrdən Azərbaycanı kim məsul gətirə bilər? Allah şükürün razı olmasa. Məhkəmələrə birbaşa təsir edir. Nəyə ki, ümumiyyətlə, bilsin, o daxil, mən bu müharibələrə toxunmam, o sahədə söhbət eləyərəm. Ona görə deyirəm ki, ermənilər bizi qabaqlayırlar bu sahədə. Biz həmişə geridə qalmışıq. Bizim apardığımız siyasət yanlış siyasət olubdur.
Biz həmişə şəxsevən bağışlayın, şəxsevən millət olmuşuq. Yəni birinci şəxsə həmişə sağ olun. Birinci şəxsə həmişə itaət eləmişik, onun dediyini mütləq kimi qəbul edib və həyata keçirmişik dediklərini. Biz bu fikirlərdən biraz uzaq olmalıyıq. Təbiidir ki, biz Qarabağ Komitəsi kimi, mən həmişə deyirəm ki, gəlin, ağıllı insanlarsınız, oturaq toplaşağın, bunun çıxış yollarını göstərək. Hansı yollarla biz Qarabağı azad eləyə bilərik? Və yaxud sadaladığım kimi, təbiidir ki, azad görmək istəyən insanlar toplaşmalıdır. Hər insanın beyində bir fikir var. Elə dəyərli fikirlər ola bilər ki, başdakıların ağılına gəlmir. Və onu bir layihə şəklində hazırlayıb, göndərmək olar ki, ay mənim başda oturanım. Bax, bu yollarla geçsək, bu adımlar atsaq, Qarabağ azad eləyə bilərik. Və burada oturan, üzümü tutub bu Qarabağda vuruşan insanlara deyirəm. Bunlar hamısı həqiqi, sözün həqiqi mənasında qəhrəmandılar. O devirdə biz istirb yollarında yatdığımız bir halda, ancaq bunlar əllərində silah orada vuruşublar. O ki, bir söz eşitdim ki, deyirlər ki, mən səni göndərməmişəm, əgər mənim üçün vuruşmamsan ki. Bunlar vətən üçün vuruşublar. Burada qalan insanlarımız hər biri, Qarabağda vuruşan insanların qarşısında biz baş əyməliyik, hamısına biz borçluyuq. Çünki bunlar olmasaydı, Allah bilindi, ermənilər gəlib harada oturmuşdular. Ona görə də mən sizə bu Qarabağda vuruşan insanları hər birini ayıraraq da minnətdara və hər birinizin qarşınızda baş əyirəm. Sağ olun. Sağ olun, çox sağ olun Ramiz bəy. İndi söz demək üçün Azərbaycan Xalq Hərəkatı Gəncə Şəhər Təşkilatı İdarətimiz üzvü Mətləb bəyə söz verirəm. Buyurun Mətləb bəy. Çox sağ olun bəylər və xanımlar, hər birinizə yenə təşəkkür edirəm. Amma mənim dostum və qardaşım Ramiz bəyin dediyinə, yəni bu yapın funksionerlərinin dediyi arasında fərq o qədər kiçik yoxdur ki, mən artıq buna münasibət bildirməm. Mən bəlkə çalışmağa çox xoşlayan insan deyiləm. Birinci Ramiz mən yaddaşına salım ki, biz Ermənistan dövlətlə mübarizə aparmırıq, mən müharibə aparmırıq. Azərbaycanın ərazi bütövlüyündən söhbət gedirsə, Azərbaycanın ərazi bütövlüyünü qoruyacaq bizlərik. Bunu nə Rusiya, nə digər dövlətlər buna bizə bir, belə deyək, hər hansı bir həmlə etmək gücündə deyirlər. O ki, qaldı, yəni Azərbaycanda müharibə, təbii ki, müharibə nədir? Müharibə qandır. Müharibə ölümdür, müharibə təhlükədir. Aydın bəy, bunu hər birimiz bildik və bu xanımlar, tutaq ki, müharibə görmüş insanlar, indi biz hər birimiz görmüşük. Nizami bəy, niyə Nizami bəy birinci qrup əlir oldu? Niyə Nizami bəy bugün gəlib dövlətdən bir ev üçün, belə deyək, ən azından o başını soxmaq üçün, daldalanmaq üçün bir ev dilənir? Niyə etməlidir bu adam? Bu adam elə sağlamlığını qoruyar, heç gedib olmazdı da. Amma vətən uğrunda o tüplərin gördüyü, Məhməd Əmin deyib, vətən uğrunda ölən varsa vətəndir. İkinci bir məsələ, yəni BMT-nin qətnamələrini bayaq nəzər saldıq. BMT-nin qətnamələri bizim ərazi bütövlüyümüzü təsdiq etməyə imkan verir. Və bugün Azərbaycan ən azından heç müharibə şəraitində yox. Salman bəyən bayaq dedikləri fikirlə qayıtmaq istəyirəm. Antiterror əməliyyatı keçirib bu torpaqları qaytarmaq mümkündür. Narkotik deyirsiniz orada, qanunsuz silah deyirsiniz orada. İstənilən bir ad altında bu ərazi bütövlüyümüzün təminatı məsələsi bizim üzərimizdədir. Və mən Minsk qrupunun üzvlərinin bəyanatlarına məsələn baxmışam. Dünən bir Amerikanın səsindən gözəl bir bəyanat verdilər. Deyir ki, Azərbaycan nə zaman deyir öz ərazisinin bütövlüyünü qorumaq gücündə oldu ki, biz buna etiraz edirik. Düz deyir, bəylər. Bu rejim Qarabağı verdiyi kimi Qarabağ alacaq gücə malik deyil. Bunu almayacaqdır. Çünki buna lazımına Qaradağ lazımdır. Çünki orada kubik var. Hələ ki, o torpaqlar lazımdır. Bütün bu ərazini satandan sonra təbii ki, gedəcəklər ora. Onda Kəmaləddin nə? Onda tutaq ki, digər o, belə deyək, bizim o aliqat məmurlarımız. Gedib təbii ki, orada villalar tikəcəklər. Gedib orada istənilən o, belə deyək, bərli bəzəkli evlərini tikəcəklər. Buna da xub, tək alsınlar, bunlar yiyələsinlər. Amma o ki, qaldı Qarabağ müharibəsinin alınmasına, mən yenə deyirəm, mənim böyük hörmətim var. Amma, yəni, o, belə deyək, Qarabağla Ermənistan müharibəsini bir yerə qatmıyor, bəylər.
Hər birinizdən xahiş edirəm. Qarabağ mənim ərazimdir. Mənim hüdudlarımdadır. Mən də tutaq ki, bir hüquqşünas kimi deyirəm ki, bugün beynəlxalq hüquq bizim tərəfimizdədir. Beynəlxalq hüquq heç də mən Ermənistanla müharibə aparmıram ki, Rusiya SNK-nin üzvü olduğu üçün ondan müdaxilə etsin. Burada NATO-nun nə işi var, burada nə bilim, Türkiyənin nə işi var. Türkiyə mənə dəstək ola bir qardaş kimi mənəvi dəstəyi verir. Mənim güclü ordum var. Azərbaycan Respublikasının prezidenti danışanda onun avuzlarına o nətər ayırırlarsa 25% büdcə pul ayırır. Ermənistanın büdcəsindən 10 dəfə artıq gücümüz var. Belə gücümüz var, buyurun torpaq alın da. Burada nə var ki? Bir Lələ Təpə, 94-cü ildən Lələ Təpə bizim ərazimizdir. Bunu biləsiniz. Həmin o yüksəkliyi almaqdan ötəri nə qədər şəhid vermişik, bunu da qoyuram qırağa. Belə bugün Müdafiə Naziri deyir ki, lazım gəlsə biz torpağımıza. Demək, bizə lazım deyil də torpaq. Bu hakimiyyətdə siz nəyi gözləyirsiniz? Mən xahiş edirəm bu şeylərdə, çıxışlarda diqqətli olun. O ki, qaldı, yəni mən bir məsələyə də toxunum. Mən sizin hər birinizdən xahiş edirəm. Burada İskəndər Həmidov, ən yaxın adam mənim bəylər. Uzaqdan da, yaxından da, ən azından, belə deyə, əmoğlu qismində mənim bu. Mən xahiş edirəm, bura gələn insanların hər biri. Bir ideya ətrafında birləşək. Yəni, Azərbaycan xalq hərəkatı ideya ətrafında. Sabah İskəndərlər olmayacaq. Biz yıllar bəli onun dəfələrlə müzakirə etmişik. Əli Kərimlər, İsa Qəmbərlər, yəni Allahın verdiyi ömürdür, alın yazımızdır. Bunu heç kim bilməz kim nə qədər yaşayır. Yəni bir ideya ətrafında o belə deyə toplaşaq ki, sabah İskəndər Həmidovlar, Salman bəy bayaq, Allah ömür versin, özü də həqiqətən deyir. Çünki bugündən sabah bizim etibarımız yoxdur yaşamda. Çünki nə qədər insan ürək, bir balaca ürək də bu nə qədər tab gətirməlidir ki buna? Nə qədər ürək sıxılıb açıla bilər? Nə qədər, məsələn, aşağıdan yuxarı düşürsən, bir dənə çadır görmürsən, qayıdıb yuxarı qalxanda, dünən baxmışam, sarma olur, 4 dənə çadır olur. Hamısı nəyin üzündən? Stresin üzündən, Allah kasıbçılığı kəsin, kasıbçılığın üzündən. Bizlər onsuz da az yemək öyrənmişik. Yəni bizlər o, belə deyək, o yekə millətləri yemək bizim onsuz da imkanımız yoxdur, heç onu arzulamamışdır. Valla mən şəxsən arzulanmamışam. İndi kim o çox pul, çox pulun çox dərdi olur. Mən belə az, o belə deyək, yavan çörəyim olsun, bu mənə kifayət edir. Və buna görə də sizin hər birinizdən xahiş edirəm. Yəni burada fərqlər üzərində, fərqlər üzərində, yox ideya üzərində birləşək. Və burada, o bayaq Salman bəyə qeyd edir, 9 partiya var. Və tutaq ki, 9 lider var. Siz baxın, biz 9 lider ətrafında birləşsək, bu hərəkətin heç bir mövqə olmayacaq. Biz hərəkətə gəlmişik ona görə ki, yəni bu hərəkətdə nə isə edək. Allah Əlfəz bəyə rəhmət eləsin. O vaxt cəhbə yanında 17 nəfər idi, yadınızda var. Həmin Məmməd Əlizadələr, Cərdüş Əlizadələr, Leyla Yunuslar, həmin o qurumdan çıxdılar. Nə dəyişdi? Azərbaycan xalq cəhbəsi yenə hakimiyyətdir. Çünki xalqın bir ideya, yəni o milli bir milli təfəkkür uğrunda birləşdirə bildi. Və mən hər birinizdən xahiş edirəm, arzu edirəm. Yəni istəyim budur ki, biz ideya ətrafında birləşək. O ki, qaldı o cəmiyyətin kimi lider seçəcəyinə, kimi. Bu, onsuz da Salman bəy onu bayaq elə həqiqətən qeyd etdi ki, bu zamanın öhdəsidir. Yəni onsuz da o lider yetişib özü çıxacaq. İskəndər Əmidov o zaman istefa verib parlamentdən gedəndə hamı onu dəli kimi baxırdı. Lab səmimi deyə. Hani İskəndər Əmidov niyə istefa? İskəndər Əmidov parlamentdən niyə çıxdı? Ən azından birinci olaraq Azərbaycanda istefa mədəniyyəti İskəndər Əmidov qoydu. Daxili İşlər Nazirinə istefa verdi. Nazirinin nazirinə bu adam əl uzatmadı. Dedi, sənin əlin mənim millətimin qanına bulanır. Bunları heç vaxt Azərbaycan tarixindən silmək mümkün deyil. Heç vaxt. Bunu silinməsi mümkün deyil. Amma bu gün İskəndər Həmidov kimi Əli Kərimlinin də mövqeyi güclüdür. Niyə məsələn biz Əli tutaq ki, Kərimlinin mövqeyini zəiflətmək? Niyə məsələn tutaq ki, İsa Qəmbərin və yaxud digər bizim o belə deyə, həm yoldaşlarımızın, həm fikirlərimizin fikirləri ətrafında. Amma mənim bir istəyim var ki, bütün bu partiyalar, yəni Azərbaycanda özünü müxalif görəndə bu 7 qiyamçı kimi 3 deputat yeri uğrunda, indi bu dəqiqə bir-biri qırırlar. Mən dünən
bir informasiya almışam. Siz inandıram ki, artık özleri birbirini kılınlar. Elşad Musayev oradan deyib, biri mənimdir. İqbal Ağazadə, Rauf Arifoğlu deyib, biri mənimdir. Onda o biri tərəf əl əliyib deyib ki, yox, bu məsələni mən qaldırmışam, biri mənimdir, şərisizdir. İndi qalıb, o 7 nəfər 3 yer uğrunda qalıblar şeyə, bir-birinə atışırlar. Hamı da deyir, mənimdir, mən deputat olmalıyam. Çox təəssüf. Yəni, sözün hər gün mənasında çox təəssüf. Və sizdən bir daha xahiş edirəm. Yəni, biz Gəncədə yaşayırıq, Gəncə ərazisində məskunlaşmışıq. Bütün siyasi qurumlara, bütün siyasi təşkilatlara, bütün o bizim nəzdimizdə olduğu, olmadığı, Salman bəyin keçən dərə bir müraciəti də oldu bununla bağlı, yadınızda varsa, bütün qurumlara müraciət etmək lazımdır ki, qardaş, biz hamımız qardaşıq, hamımız, yəni Gəncə, ən azından bu mühitdə Gəncədə yaşayır. Gəncədə ictimai siyasi sabitliyin qorunması hər birimizə, yəni belə deyək də, lazım olan bir məsələdir. Və hər birizdən də bir daha son olaraq xahiş edirəm ki, ideya ətrafında birləşdirsin. İdeya ətrafında birləşən insanlar lideri kim olduğunu öz çıxaracaq. Çox sağ olun, diqqətinizə. Sağ olun, çox sağ olun. Hamıza təşəkkür edirəm. Ulduramız bəy, mən üzr istəyirəm, reqlamenti müəyyənləşdirmədik. Həm çox məndə qeydiyyatda çıxış eləmək istəyənlərin sayı çoxdur. Ona görə deyirəm, xahiş edirəm. Həm çıxışlarımızı biraz müstəqil yəyək. İndi maksimum biraz keçirsə 4 dəqiqə, 5 dəqiqə. Rand bəy, belə deyək, nəsələ cavab vermək istəyir. Rand bəy, bir dəqiqə müddətində buyurun, işinizi bildirim. Əvvələ mən burada heç kimi Yeni Azərbaycan Partiyasının mövqeyinə heç kim, mən subyektiv fikirlərimi həmişə deyirəm, hansı kimsə mövqeyinə çıxı eləmirəm, bir. İkinci bir tərəfdən, Qarabağı tanıyırıq, ha tərəfdədir. Ermənistan qazalı bombası. Yox, siz tanısaydınız, Ramız bəy, bəli istəyirəm, gəlin mübahisə etməyək. Mübahisə etmirəm, yəni deyirəm, qazalı... Siz deyirsiniz, çıxışınızda deyirsiniz ki, bəli, Ermənistanı, mən Ermənistanla müharibə eləmirəm, bəli, mən Qarabağla müharibə eləm Oğuz Qarabağdır, Gədəbək, özür istəyirəm, bunların hamısını bombalayır, Azərbaycanı bombalayır bunlar. Biz də bombalayacaq, bizim kinərimizi başa düşməm, biz ora gələyəm. Xahiş edəm, cavab verməyin, cavab verməyin. Ora gələn bombalar Qarabağdan atılır ora. Əzizim, biz bunları aparmalıyıq. Və mən nə deyirəm, mən, bizim hər bir şeyin cavabı var, verilməlidir, təbiidir. Ancaq mən deyirəm ki, ermənilər bu tərəfi bombalayır. Biz yatırıq, biz yatmamalıyıq, cavab verilməlidir ki, onlar deyil, 120 dəfə ateşkəsi pozdular, 120 dəfə babı, 500 dəfə də sən poz, gəl, dayanma gina, qoy otursunlar yerlərində. Çeçənlər bir qurum olurlar, nə qədər mühabayət apədər, Afqanistan da olursunuz deyilsiniz. Oldu, oldu, oldu bəy, sağ olun, çox sağ olun. Başqa biz də söz edirəm. Verəcəm, bəy, siyahı nə gəlir, sağ olun, Ramız bəy. Mən öz istəyirəm, özümün replika kimi kəlmə sözümü deyim, yəni daha çox belə deyək. Məlumatım olduğu üçün deyim, Qarabağda işğal olunmuş torpaqlarımızın azad olunması üçün antiterror əməliyyatına başlayacağımı artıq dünya belə deyək, sızdırılır, bəyan edirik. Hətta rəsmi informasiyada olmasa, qeyri-rəsmi informasiyalara görə Rusiyanın ən yüksək dairələrində bizim antiterror əməliyyatına başlayacağımız zaman Rusiyanın bu məsələ müdaxilə eləməyəcək haqqında konkret məlumatlarımız var. Konkret, elədim mi, Məhmətlər bəy? Siz bir həmin üçün məsələyəm. Gəlirəm bəy. Birincisi, üzr istəyirəm. Qarabağ torpaqlarını ermənilər də işğal eləyəndə nə Amerika, nə Avropa, nə deyək digər ölkələr, onsu da qıraqdan belə deyək, mənəvi, siyasi dəstəkdən başqa, amma birbaşa Rusiya işğal eləyədi. Amma bugün Rusiya özünün mövqeyinə görə geopolitik məkanda, yəni bu Cənubi Qafqazda baş verən proseslərə görə Rusiyanın özünün şərq tərəfdaşlıq müqabiləsinə görə Azərbaycanda antiterror əməliyyatının başlayacağı bir devirdə Rusiyanın mənə elə gəlir ki, həm də eşitdiyim məlumatları, etibarlı məlumatlara görə Rusiya bu məsələdə ən yüksək səviyyədə aldığımız, hətta bizim indi Azərbaycanlı aliqatlar var, deyək, Rusiyada Putinin yaxın dostları adını çəkmək istəmirəm ki, yəni bu məsələ müdaxilə etməyəcəyi barədə bəyanat veriblər, bəylər, işmişsiniz də siz. O nöqtə nəzərdən demək istəyirəm ki, hər bir kəsin öz fikri var və hər bir kəsin də fikrinə hörmətlə yanaşıram. Mən də bir belə deyək də, torpaq
torpaqlarımızda Ramiz bəyin fikrinə çox hörmətlə yanaşıram. Ramiz bəy siyasətçidir, həm də hüquqşünasdır. Mətləb bəyin də bir millətçi kimi torpaqların azad olunması üçün atdığı fikirlər doğrudan da razılaşıram. Mən özüm də o dəyək mövqədəyəm, amma hər ikisinin fikrini qəbul edəyim. Mən ümumiyyətlə ortaq mövqədə duran bir adamım. Nədən ki, bizim antiterror əməliyyatına başlayacağımız dövrdə Rusiya müdaxilə eləməyəcək. Qaldı ki, Amerika, o birisi, bu birisi, siyasətin bir belə bir əlifbası var, bəylər. Bunu ruslar da deyir, biz də deyirik. Yəni, bir tərcüməsini də deyək. Qaliblər mühakim olunmur. Biz hücum eləyək, gücümüz varsa torpaqlarımızı işğaldan azad edək, görəsiniz. Nəinki Rusiya, nəinki belə deyək, Amerika, deyək, Avropa, BMT, NATO bu səsbədə bizimlə razılaşacaq inşallah. Və mən hesab eləyəm ki, Azərbaycan əsgərinin gücünlə, Azərbaycan xalqının iradəsində biz bu uğra nail olacaq Allahın köməkində. Çox sağ olun, bəy. Hörmətli İlqan bəy, icazə verin sözü. Yox, bəy, yazılıb, əvvəlcədən yazılıb, üzr istəyirəm. Siz dediniz, sözü idarə... Mən bir söz demədim. Dedim, yəni yazılıb əvvəlcədən. Bəy, sizə aynən gəlir. Mənə yazılsa o aynən. Mən İlxan bəyə verirəm. Yox, bəy, üzr istəyirəm, yəni arzıqla qadarım. Burada nə var ki, ona görəm, az-az eləyə şəhamiyyə çatsın. Hörmətli bəylər, bax, burada müxtəlif fikirlər səslənir. İndi, bəzi yoldaşlar indi müharibə eləyə bilirik, eləyə bilmərik. Mənə elə gəlir ki, Azərbaycanda hakimiyyətlə xalqın bir yolsa, biz nəyə desən nail ola bilirik. Əsas problemimiz budur. Ay, hakimiyyətlə xalqın biri yoxdur da. Problem burada deyə bildim. Biz problemimizi bilmədən müharibə eləyə bilmərik. Müharibə eləyə bilirik, torpaqlarımızı azad eləyə bilirik. Amma biz ümumi problemlərimizi həll edə bilmirik. Yeganə yol, yenə deyirəm, demokratik seçkidən keçir. Bu xalq öz hakimiyyətinə yer durmalıdır. Başqa düz siz müharibəni, müharibə eləyəcək, torpaqlar alacaq, bunlar boşdur. Neçə illərdir? Mən əvzamanlı mı vaxtı, hələ onda bizim 93-cü ildə bir, dedi bir 3-4 sahada Şuşa, Xankəndi azad olacaq. Belə bir söz mənim qulağımdadır. Amma aləm elə dəyişdi ki, elə biz torpaqlarımızı itirək-itirək gəldik və indiyə kimi də həmin torpaqları qaytarmaq haqqında fikirləşənmirik. Bunun səbəbləri var, Azərbaycan dövləti varlı dövlətdir. Hamısını qəbul edirik. Bizim hər birimizin yaşayışımız, xalq özü bilir yaşayışı nəcürdür. Mən ona görə dedim ki, bu xalq hərəkatın çoxları bir-iki mandat uğrunda özünü partiyaya elan edib, bu xalq hərəkatını dağıtmaq istəyir, buna qəti yol vermək olmaz. Yeganə yol, biz bu xalq hərəkatını bütün öydə, hər bir ailədə olmalıdır. Hər bir ailə özünün müqəddəratını, öz balasını gələcəyini fikir etməlidir. İndiyə kimi nə eləmişik ki? Nə ara bilmirsiniz? Bəlkə ola bilsin, sizlərdən hamısında bu xalqımızda vəziyyət yaxşıdır. Yaxşıdır, yox. Dolanışıq aşağı səviyyədədir. Bəs biz dolanışığımız yox. Getdikcə günümüz ağırlaşır, işsizlik yaranır. Bununla da deyirik ki, gəl biz müharibə eləyib, Qarabağ azaddır. Qarabağ bizim torpağımızdır. Heç bir devlət, qıraq devlət Qarabağ azad eləməyimiz uğrunda bizə müharibə eləyə bilməz. O bizim daxili torpağımızdır. Qarabağ Azərbaycanın torpağıdır. BMT-nin 4 qətnaməsi var. Hamısı deyir ki, hələ birinci qətnaməsini deyir ki, Kəlbəcər qeyri-şəssiz azad olunmalıydı. İntihası Allah mərdimə zarar lənət eləsin. Nə mərdimə zarar qoymadı. Bəlkə deyiləmək mümkün idi. Yenə bu xalqın xalq hərəkatında əsr lideri ətrafında birləşməsində biz Azərbaycanda köhlü problemlə həll edə bilir. Azərbaycanda köhlü problemlər var. Onu həll olunmasa biz Qarabağza tamam hamısı boş şeylər. Mən dünən bu Qarabağ Komitəsinin formuna qulaq astım. Orada çox gözəl, çox gözəl ziyalılarımız deyək, hərbiçilərimiz deyək, onlar yolları göstərdi. Mən buradan onların hamısını alqışlayıram. Sağ olun. Hamısına təşəkkür edirəm. Bu mənada ki, bizəm nə var? Onlar hamısı, yəni bu vətən üçün, el üçün qəhvəri yanan adamlardır. Siz elə bilirsiniz, Mir Mahmud ağa neçə il bundan qabaq parlamentdən imtina elədi. Amma bugün 5-6 cıddan partiyalar parlamenti uğrunda özünü partiya elan edib, güya ki, demokratik seçki ilə nəyəsə nail olacaq. Çünki Azərbaycan demokratik mühit olmayanlar seçki yoxdur. Hamısı təyinatlı olan şeylərdir. Biz xalq kimi
Bunları həll eləməsək, vallahi bu xalqın problemləri həll eləməyəcək. Mən inanın deyirəm, bax bizim qardaş kimi, belə əmir dayı kimi, bir el oğlu kimi, bir ana bacı kimi yeganə məqsədimiz bu xalq hərəkatının ətrafında birləşməkdir. Mən inşallah dünən eşitdim də, mən hərdən baxıram, elə paslarına baxıram, bir oraya baxıram. Yəni, həqiqi Azərbaycan xalqında burada durub biz, elə partiyalar var ki, belə alqışlamıram biz. Qurban bəyi, mən şəxsən o kişiyə hürmətim var. Amma oradan durub Milli Şuranın Əli Kərimov hədəf götürməsini, belə adam, bizə mi, Respublikada yaxşı şeylər görünmür bu. Nətər ola bilər ki, sən də müxalif, hədəf məlumdur. Müxalifət sayan özünü, vəziyyətinin yüngülləşməsini istəyən adamlar, bu ideya tərəfində birləşməliyik, bizim bir-birimizdən onu küsur eləməyə ixtiyarımız yoxdur. Respublikadakı vəziyyət hamımız üçün aydındır. Bütün buxarda oturanlar da siz elə bilirsiniz, onlar torpağa azad edəcək, eləməyək. Valla mümkün deyil. İnanın, özümüz özümüzü anlatmayın. Buraya eşit gəlirsiniz. And olsun Allaha, yen and olsun Allaha. Bax, yerlərdə kim mani olur ki, bizim hüquqlarımız saptalanır? Bu qədər pensiyayla, aşağı pensiyayla bu xalqı bu vəziyyətə salan adam Qarabağ bizə alacaqsın, almayacaqlar. Yenə bircə çıxış yolumuz var, hərəkat genişlənməlidir, doğrudan da xalqın hərəkatı olmalıdır. Mən inanıram xalqıma, bu mənada inanıram ki, bu xalqım bu hərəkat tərəfində birləşəcək, özü də bütün problemləri həll etməyə qadirdir. Mən Azərbaycan xalqını inanıram və ona eşq olsun deyirəm. Sağ olun, çox sağ olun. Biri Qurban Məmmədov haqqında çox gözəl fikirdədir. Biri Qurban Məmmədovun əleyhinə danışır, biri Milli Şuranın xeyrinə danışır. Bunlar normaldır də, elə deyil qadınam. Amma bizim hamımızın fikrimiz nədir? Azərbaycanın yaratma siyasəti, Azərbaycan hakimiyyətinin bugün xalqı bu duruma salması çətin bir durumda. Və biz bura yığışmışıqsa, bizim nə tür qurban dərdimiz var, nə Milli Şura dərdimiz var, bizim bir dənə hədəfimiz var. Hamımız bir qapardığımız siyasətə görə hakimiyyəti hakimiyyətdən yola salmaq, rejimi yola salmaq, demokratik, siyasi pluralizm olan, söz azadlığı olan vətəndaş cəmiyyəti quruluşuna nail olaq. Bizim məqsədimiz budur. Yoxsa ayrı-ayrıqda mənim nə Qurban Məmmədov problemi var, nə İskəndər Həmidov. Məhzəb bəy yaxşı dedi, elə deyil. Sadəcə İskəndər bəy generalı çox istəyirəm, dostumdur. Qurban bəy dostumdur, ondan da yaxşı dostumdur. O birisi də hamısı yaxınlarındır. Əli bəylə də çox yaxın münasibətlərimiz var. Plus, Milli Şuranın apardığı bu ülkün siyasətdə dəstəkləyirəm. Amma hamımızın bir yeri doğru. Bizim əsas hədəfimiz bu rejimdir, rejimi yola salmalıyıq. Onun üçün də gəlin bircə mübarizəmizi quraq da biz. Tək bir şey, sağ olun bəy, hörmətləri çox istəyirəm bəy, sağ olun. Sözü verirəm Liberal Demokrat Partiyasının sədri, həm də idarə edən üzvü, hörmətli Mal bəy, buyur bəy. Liberal Demokrat Partiyasının sədri, həm də idarə edən üzvü, hörmətli Mal bəy, buyur bəy. Demək, mən hər günümüzə təşəkkürümü bilirəm, mən qısa deyəcəm, bugün burada geniş müzakirələ oldu. Əsas, Salman bəy, mən üzr istəyirəm, hörmətli komitə üzvləri, Azərbaycan Xalq Hərəkatının üzvləri, mən hər günümüzə təşəkkürümü bilirəm və dünənki o toplantı məni çox sevindirdi. Yəni, bir neçə söz-söhbətlərdən sonra mən inanırdım ki, haradasanım xalqımın, o ündə olan, belə deyək, bu hərəkəti hərəkətə gətirən, liderliklərin şəxslər bir yerdə olacaqlar. Yəni, qanla, canla, Azərbaycanlı olan hər bir kəs bu məsələdə bir yerdə olmağa mən inanırdım və çox şad oldum. Ona görə də hər birinə minnətdaram. Burada Məhsləb bəy gözəl bir fikri səsləndirdi ki, ideya uğrunda, bəli, hər bir xalqın özünün milli ideologiyası olmalıdır, milli baxışı olmalıdır. Bu milli baxış, milli ideologiyadan nə ibarət olduğunu hamı gözəl bilir. Bu haqqda da çox danışmaq istəmirəm, vaxtınızı almaq istəmirəm. Bəli, bizim bir hədəfimiz olmalıdır. Azərbaycan bugün xalq hərəkatının bir hədəfi var. Bu, yaratmaz hakimiyyətin, bugün korrupsiya uğramış, belə deyək, rüşvət xorluğa uğramış hakimiyyətin getməsi. Qarabağ məsələsindən də bağlı qısaca demək istəyirəm ki, Qarabağ o vaxt azad olacaq ki, biz müharibə yolu ilə azad edəcəyik. Mən Ramiz bəyə böyük hörmətim var, hər birinizə böyük hörmətim var. Amma mən sizə açıq şəkildə deyirəm, bəyan edirəm, bugün dünyada gedən ikili standartlıq faktı var, dünyada gedən Vatikan hərəkəti var, uzun illərdir ki, erməni ideologiyasının Azərbaycan torpaqlarında olan gözü var, onun havadarları var, bunların hamısını artıq hamımız bilirik. Tarix təhsilinə də ehtiyacımız yoxdur, amma
Yadınıza bir şey salın. Çeçenistan ne kadar mübahisə apardı Rusya ilə. Heç vecinə dalmadı. Düzdür, qırıldı. Amma ideya, öz ideyaları uğrunda mübahisə apardılar və bu gün də cəngəvər xalq kimi özlərini sübut elədilər. Afqanistanla Ruslar girdi, nəcə çıxdılar, o da aydındır. Bəli, Gürcüstanın torpağını işğal elədi. Bugün işğal eləyibdir. Amma gec-tez onu qaytaracaqlar. Ruslar, bəli, öz siyasətləri ucubatından Abxaziyanı, Asetiyanı əlindən aldılar. Amma mən sizə tam əminliklə deyirəm ki, Ermənin erməni generalı götürdü, Amerikada bildirdi ki, mən qan töküb torpaq almışam, verməyəcəm. Duxu çatır, gəlsin, alsın Azərbaycanlılar. Gəlsin, alsın. Biz yalnız və yalnız bugün Azərbaycan Xalq Cəbhəsinin, bugün Təşkilat Komitəsinin, burada komitədə mən xahiş edirəm bir dənə gündəlik məsələ salaq ki, Qarabağın azad edilməsi üçün yalnız müharibə elan olunmalıdır. Və yaxud səfərbərlik elan olunsun, xəbərdarlıq edilsin bütün beynəlxalq qurumları qarşısında dövlət tərəfindən. Səfərbərlik, Azərbaycan səfərbərlik elan eləməlidir. 3 ay vaxt verməlidir, 2 ay vaxt verməlidir, onu deyə bilmərəm. Əgər beynəlxalq qurumlar siz deyən kimi sülh yolundan hərəkət eləmək istəyirlərsə, azad eləmək istəyirlər, buyursunlar eləsinlər. O çox gözəl. Hamı sülh istəyirik, qan istəmirik. Amma görə yedirlər bunu. Lavrov məsələsinə gəldim. Bu yaxın günü ayın 15-də Lavrov bizim Məmməd Yarovu çağırdı. Xaricilər nazirlərimiz görüşdülər. Orada xoşbəramlı bir nəsə yaradılar. Jurnalistlərimiz gedəcəklər. Bəli. Görüşəcəklər. Nəticəsi nə olacaq? İnanırsınızmı siz buna? İnanırıqmı? Bəli. Mən diplom xalq diplomatiyasıdır. Mən razıyam. Siz bir şey unudun ki, Slavik xalqlardan getmir söhbət. Siyasi manevrdən gedir söhbət. Daşınqsuy partiyasının ideologiyasıdır. Buna qarşı mübarizə apardıq biz. Slavik erməni ola bilər, burada yaşamış ermənilərin hamısı qan ağlayırlar. Mən onlara da vətəndaş kimi, belə insan kimi baxıram. İnsanız biz. Pluralizmdir, demokratiyadır, insanlıqdır. İnsandan yuxarı insanlıq var, onu da qəbul edirik. Hər bir fərdi qəbul edirik. Amma indi fikir yaşayın, görün. Daşınqsuyunlə Asalanın ideyası ona imkan verəcəkmi? Verəcəkmi? Yox. Yox. Nə qədər başımıza neçə dəfələrlə nə qədər müsibətlər gətirib ermənilər. Ermənilərə Azərbaycanda nə qədər hörmətlər olmuşdur. Mən inandırım ki, indiki bax Binəqədi rayonunun, mən Bakının, Gəncənin özündə ikinci katib erməni idi. Hər yerdə ermənilərə böyük rol verilirdi. Bütün hər yerdə Komsomolun ikinci katibi, üçüncü katib ermənilərdən ibarət olurdu həmişə də. Ermənilər böyük. O boyda hörmətin qarşısında ermənilər bizə başımıza yenə nə gətirdi müsibətlər? Söhbət ondan gedir ki, kimdir bunlar? Biz yalnız müharibə yolunda Qarabağımızı azad edə bilərik. Azərbaycan Xalq Hərəkatının məqsədi isə bu yatmaz hakimiyyətin getməsə, mən inanmıram ki, onlar da baş verəcəklər. Niyə? Ona görə ki, orada oturanların kimliyi artıq bizə məlum deyil. Yəni, özlərini doğrula bilmirlər bu şəxslər. 85 yaşı var, oturublar orada, qoca adamlardır. Qardaş, imkan verin də bu cəmaata, mən dediyimiz odur da. Xalqa imkan verin, demokratik, sivil bir dünya yaradalım. Ona görə də bugünkü günə xahiş edən məsələdə bir gündəlik məsələyə salalım. Qarabağın azad edilməsində. Sağ olun, sağ olun. Mən üzr istəyirəm, söz verəcəm. Yəni Eldar bəyə bunu sorublar, amma bir şey deyim də, mən istəyirəm xanımlarımız biraz fəal olsunlar, bəylər, yenə də təkrar edirəm, bəylər, çıxışı 2 dəqiqə, 3 dəqiqə, 4 dəqiqə, mən biləm, rəyimiz dolub danışırıq, həm bu kameranın şarjı qutarır, həm vaxtımız azdır, həm bu qədər olmaz axı, qardaş, bizim iclasımız Milli Məclisin iclasından uzun çəkir, bizim iclasımız axı Ali Məclisin iclasından uzun çəkir, bir olmaz qardaş, hamımız danışmağa mı gəlmişik bura, şimdi bir balacan şeyin də bəy. Buyurun Eldar bəy, xanımlar sizdə də mən istəyirəm sizlər də bir danışasınız. Eldar bəy buyurun. Minnətdara, mən də bütün məclis əhlini salamlayıram. Buradakı gedən çıxışların hamısına mən hörmətlə yanaşıram. İndi hər hər bir fikir var, Salman bəy də qeyd elədi. Məclis belə olmalıdır da, biri biraz emosional danışır, biri biraz haradasa bilir, məsəl üçün əsəblərini toplaya bilir. Yəni, bu normal halda cəmiyyətimiz bir gün budur. Bir-iki kəlmə çox istəmirəm bu vaxtdan, həm Salman bəy reqlamentə salır. Ancaq elə məsələlər var ki, biz bunu müzakirə eləməliyik. Söhbət mən bir gün ümumiyyətlə fikri hansı tərəfə yönətmək istəyirəm. Bir gün bütün dünyada gedən proseslərin, qlobal proseslərin Azərbaycan tərkib hissəsidir artıq. Yəni, diqqət, yəni bilin ki, diqqət artıq Azərbaycandadır. Bunun obyektiv səbəbləri var, subyektiv səbəbləri var. Obyektiv səbəblərindən biri odur ki, bilirsiniz ki, bugün
Azərbaycan İpək yolu üstündədir və bu yol üstündə qarşıdan gələn seçkilərdə müəyyən problemlər əmələ gələ bilər. Ona görə böyük dövlətlər burada böyük maraqlara malikdirlər. Bilirsiniz ki, Azərbaycan neft ölkəsidir və burada böyük maraqların tutaq ki, hansısa digər maraqlar qavanı kəsmək üçün müəyyən problemlər, prosesləri həyata keçirə bilər. Ona görə bizim biraz müəyyən məsələlərə bizim düzdür ağlımız, səviyyəmiz, tutaq ki, dünya görüşümüz səviyyəsində baxırıq. Ancaq elə məsələlər var ki, doğrudan da bizdən asılı deyil. Mən bir məsələnin mahiyyətini hansı tərəfə yönətmək istəyirəm. Bilirsiniz ki, qarşıda Avropa İttifaqı ilə Azərbaycan arasında bir saziş imzalanacağı gözlənilir. Dünən Yosra günüydü, səhv eləmirəmsə, bir müxalif yönlü insanların, fikirli partiyaların, nümayəndələrinin həmin dəyər masalarda çıxışları oldu. Mən bu çıxışların hamısını dinləmişəm. Nə nəticə gəldim bu çıxışlarda? Bizi doğrudan da bu 25-26 ildə çox böyük çətinliklərlə üzləşmişik. Yəni onun mahiyyətinə gedəndə belə məlum olur ki, o 5 ayından sonra bizim başımıza başqa söz söhbətlər də gələ bilər. Yəni artıq Qarabağ məsələsi biraz belə deyək ki, havadan asılı vəziyyətə gəlib çatıb. Nədir orada? Məsələn, oradakı fikirlərə əsasən deyirəm. Orada belə bir şərt var, yəni onun Madrid prinsipləri deyirlər, səhv eləmirəmsə. O şərtin mahiyyəti bundan ibarətdir ki, 5 rayon boşaldır, sonra 2 rayon müəyyən müddət ərzində, bir müddətdə, yəni Qarabağa status verilmə ərəfəsində həmin 2 rayon da qaytarılır və Qarabağ məsələsi gündəmə gətirilir və referendum yolu Qarabağ ya muxtariyyət əldə edir, ya da ki, tam müstəqil olur. Mən təxminən gəldiyim fikir budur. İndi biz belə çıxır ki, 25-26 ildə, nəmin Allah rəhmət eləsin şəhidlərimizə, biz bu torpaqlarda qan töktük, can töktük. 92-93-cü ilə qədər yapın bir ideoloq deyir ki, bütün məsələlərin hamısını köhnə filan hakimiyyətdədir, birlik hakimiyyətdədir. Statistika məlum edir ki, 3000-4000 93-cü ilə qədər cəmi şəhid vermişik. Bizim sülh vaxtımızda artıq 14-15 minə yaxın şəhid vermişik. Yəni bu şəhidlərin qanı yerdən mi qaldı? Mən sual verirəm, burada hamıya sual verirəm. Belə çıxır ki, bu şəhidlərin qanı yerdən mi qaldı? Və yaxud özümüzə sual verirəm. Biz bir gün haradasa bu prosesləri başara bilməyib, qabağa çıxıb, irəli gedib axara bilməyiksə, deməli biz bir nəsil kimi gələcək nəsillər qarşısında gözü kölgəli olarıq. Gözü kölgəli olarıq. Nədir mən? Bugünkü məsələnin mahiyyəti nə ondan ibarətdir ki, doğrudan da cəmiyyət tələtum içindədir. Bu istər Azərbaycan Xalq Hərəkatində, bu istər digər, mən adlarını çəkmək istəmirəm. Bugün mən belə fikirləşirəm ki, kimin qəlbində, ürəyində, fikrində, zihnində Azərbaycanlı, Azərbaycan türkü, daxili yoxdur, Azərbaycan məmləkətinin daxilində yaşayan bütün Azərbi xalqların kim bu məmləkətdə yaşayırsa da, bugün fikirləşməlidir ki, biz bu problemin həllini necə etməliyik. Və mən bu həllin yolu ölkədə, cəmiyyətdə, gedən proseslərdə bir qrup insanların təşkilatçılanma belə deyək də, səviyyəsində görürəm. Bizim bugün Azərbaycan Xalq Hərəkatının təşkilatçılanmanı mən meyilliyəm və fikirləşirəm ki, bu hərəkat həmin hərəkatın tərkib hissəsi olacaq və çox güman ki, yaxın gələcəkdə biz bunun müəyyən şırtılarını görəcəyik. İndi qaldı o biri söhbətlərə, mən hamı da xahiş edirəm, hamımızı bir-birimizə münasibətimiz belə əl atağın, bir-birimizi aclamayağın, elə məsələlər var ki, doğrudan da biz bir müddətdən sonra çox peşmançılıq çəkə bilərik. Çox danışa bilərəm, bəylər. Mən sizin hamıza uğurlar arzulayıram. Bu işlərdə bir-birimizə əl-ələ verək, bu hərəkətimizi axıra qədər davam etdirək. Sağ olun, inşallah. Sağ olun. Çox sağ olun, Eldar bəy. Təşəkkür edirəm sizə. Mənə çox özür istəyirəm, zəhlə gəlin, mən telefonunu tamam səsini almışam. Eldar bəy, təşəkkür edirəm, fikirlərinizə tam şərikəm. Söz verilir bizim Xalq Hərəkatının, Gəncə Şəhər Təşkilatının ən fəal üzvlərindən və mənim dostum, qız qardaşım olan Həqiqət xanıma. Sağ olun. Bizim bütün televiziya çıxışlarımızı, həm Mətləb bəy televiziya dostudur, həm də ki, bizim kanallarda çıxışlarımız hamısına yorum yazır, rəy bildirir. Sağ olun, sizə təşəkkürlər. Xanımlar, bəylər, mən ən əsas səbəbi burada görürəm Qarabağ dərdinin 26 ildir özümüzünküləşdirə bilməməyimizdəndir. Biz bu dərdi milliləşdirə bilməmişik.
başımızda oturanlar bizə ömrü boyu bu dərdi bizə unutturmağa çalışdırmaq üçün qaşqınların adını, Qarabağ adını restoranlar, şənlik evlərindən, şadlıq evlərindən, əmrünlərinə verməklə bu dərdi bizə indiyə kimi unutturdular. Yəni bu siyasət dövlət tərəfindən gəlməlidir ki, aşağıya kimi hamı bu dərdi özünü küləşdirə bilsin. Gənclərimiz bu qaşqınlar 26 ildir bu nəsil tükənəndən sonra gənc nəsil Qarabağ haqqında heç bir fikri olmayan bir nəsil yetişir. Manqurt, zombiləşdirilmiş bir nəsil yetişdirilir. Nə təhsil ocaqlarında, nə bir, heç bir yerdə ailələr belə heç bir övladını Qarabağ haqqında bizim dərdimiz deyib, mən Qarabağlı deyiləm, heç görməmişəm. Amma mən də bir Azərbaycanlı kimi bu Qarabağ dərdinə həmişə yanmışam. Yəni bu dərdi özümüzünküləşdirmək üçün bunun təşkilat, bu uşaq vaxtından uşağa başa sal. Niyə erməni güclüdür, təbliğatı güclüdür? Niyə uşağını apar qəbrin üstünə, Türkün qəbrin üstünə apar deyir, bu sənin düşmənindir. Biz deyirik, biz tolerant dövlətik, biz tolerant xalqıq, biz belə eləməyik. Bəli, yaxşı, səni pisliyə eləyənə, Quranda da yazıb, sən də pisliyə eləməlisən. Sənin torbağına girib sənin haqqını yiyirsə, niyə görə biz onu susturmalıyıq? Nə Ruslar, nə Rusiya, nə başqa dövlətlər bizim haqqımızı heç vaxt əlimizdən ala bilməzlər. Biz nə vaxt vuruşduq, bizim elə oğlanlarımız da var, qeyrətli qızlarımız da var, qadınlarımız da var. Hamı da əlinə silah alıb getməyə hazırdır. Sadəcə bu dövlətin elə alçaq siyasəti, mundar siyasəti var ki, bu xalqın qabanı çəpər çəkir. Hamı aprel döyüşləndə bunun hamı şahidi oldu da 2016-cı ildə. Oğlanlar vardı, Rusiyadan yazılırdı ki, bizi də aparın. Biz, yəni bu xalqın qeyrətini öldürmək üçün əllərindən gələn eləyirlər. Qadınların mənə də bağışlayın, insanların mənəviyyatına ləkə salırlar. Qadınlarını pozğunlaşdırırlar, kişilərini qeyrətdən salır, mənə bağışdırmayın. 26 ildir gördüyüm budur, gənclərin mənəviyyatsızlaşdırırlar. Yəni bu başqa dövlətləri baxsan gənclərinə, yəni bu insanlarda o yerindən uşaqlar, uşaqda böyüməlidir, vətənpərvəriyi istəyir, xalqına, dövlətinə, torpağına bağlı hissə olmalıdır. Biz amma uşağı deyirik, bunu belə eləyəm, indiki uşaqların hamısı əlində telefonu var, ona baxmaq əvəzində mən öz oğluma belə təəccübləyəm. Oturla güngül şeylərə, kim-kimlə, nə bilim, dalaşdı, kim-kimə nə dedi. Abi, bu xalqın dərdlərinə baxmaq lazımdır. Biz bircə onu başa düşmür ki, bu millət mən öz xalqımda günah görürəm. Əgər biz öz, bu dərdi özümüzünküləşdirib, bu dərdlə, elliklə yanmasaq, vallahi birazdan biz Qarabağdan təmiz əlimizi üzməyə məhkumuq. Bu ayrı bir çıxış yolu, yalnız təşkilatlanmadı insanları oyatmaqda. Sağ olun, çox sağ olun. Allah hamımıza kömək olsun. Sağ olun, sağ olun, çox sağ olun. Hörmətli Həcət xanım, çox təşəkkür edirəm sizə. Eşq olsun sizin qeyrətinizə, o belə deyək. Azərbaycan məsələ olaraq deyirlər ki, aslan erkəyət işit olmaz. Sizin o uzun müddətdə bundan maraqlanılır, gözəl ifadələrlə, yaxşı ifadələr etdiniz ki, doğrudan da bizim Azərbaycan xalqının bugünkü problemləri tam bəs dedim də biləcək. O maarifləndirmə işimiz o qədər aşağıdır ki, siz öz oğlunuza misal çəkdiniz. Gənclərimizi telefonda tamam maarif şeylərə baxırlar. Amma sizin kimi 40-50 yaşında xanım əgər gecə gündüz bu Azərbaycan problemlərlə bağlı deyək ki, kanallara baxıb bunun problemlərlə bağlı maraqlanırsa, mən ona görə dedim də bəs fikrimdə biz bu təcili bu problemləri gələcək nəslimizə sağlamamalıyıq. Mən sizə təşəkkür edirəm, Allah sizə razı olsun. Səhidə xanım, siz söz demək istəyirsinizmi? Mən sizə demək istəmirsiniz. Buyurun, bunu da gəlin belə eləyək. Adil bəy, elə deyilmi? Buyurun, tankist Adil bəy, mənim dostum, qardaşım və böyük qardaşım. Qardaşlar, bizim buraya yığılmağımız, yəni təşkilatı möhkəmləndirmək deməkdir. Yəni biz buraya yığılmışıq, hamının ürəyində dərdi var. Elə bir insan yoxdur ki, onun ürəyi dərddə olmağımıza görə yığılmışıq ki, bura. Bu həyatı birləşdirək, hamımız birləşək, sözümüzü bir yerdə qoyaq. Bu gələcəyi hamının dərdi vallah düzələcək. İnşallah. İndi gələk hamımız dərdimizi deyək. Da bura nə oldu? Bura dərd deməyimizə gəlmişik. Yoxsa yığılıb təşkilatı ayağa qaldırmaq. Mən sizə xahiş edirəm bir qardaş kimi. Gəlin ələ verək. Təşkilatımızı qaldıraq yuxarı. Bu sənlər, qardaş, elə deyil ki, sənin işin qıraqda qala. Kömək olacaq, hamıya kömək olacaq. İnşallah, inşallah. Mən yığılmamışam, mən gəlməmişəm ki, mən dərdimi burada söylüyorum. Gəlmişik ki, təşkilatımızı göyə qaldıraq. İnşallah. Xaiş edirəm sizə. Sən təşkilatımızı. Bəli. Sağ olun, sağ olun. İcazə verin. Əgər başqa sözlərimiz yoxsa, mənə elə gəlir ki, çox belə təşəkkür keçdi, çox belə deyək, səmərəli keçdi iclasımız.
Bir çox adamlar danışdılar, rəhlərini boşaltdılar, mövqələrini qoydular ortalığa. Mən hamıza təşəkkür edirəm. O cümlədən Füzuli bəy, əgər sizi incitmişəmsə, biraz səhv söylədimsə məcbur istəyirəm sizdən. Mən səhv edirəm. Allah Allah. Çox sağ olun. Mən sizin dərdinizi başa düşürəm. Komandirim olursam. Bəli, sağ olun bəy. Sizin də problemləri başa düşürəm. Hörmətli Adil bəy də bizim hamımızdan böyükdür. O bizdən daha çox əziyyət çəkmiş adamdır. Onun da mövqeyini bildim, görürsünüz dedi. Yəni biz, bilirsiniz, mən sizi çox gözəl başa düşürəm. Adil bəy də bilirsiniz, hamımızın dərdimiz birdir. Hamımızın ki, belədir. Amma bu problemlərdən ümumi çıxmaq üçün bizim bir yerdə olmamız lazımdır. Bizim həmrəy olmamız lazımdır. Baxdınız mı, burada çıxış edənlərin hamısı yalnız və yalnız həmrəydən danışdı. Bizim xanım qardaşımız Həqiqət xanım bundan danışdı. Yəni bizim dərdimiz, problemlərimiz oldu. Şükür biz artıq belə deyək, təşəkkür tapmışıq. Burada bir xalq hərəkatının Gəncə şəhər təşkilatında bir güc var. Ola bilsin ki, kimlərsə də buna mane olmaq istəyir. Sadəcə iclasımızın önündə dediyimiz kimi çalışaq buna müəyyən qüvvələrin soxulmamasına və yaxud da ki, səhv addımlar atıb sıralarımızın parçalanmamasına gətirib çıxartmayaq. O nöqtəyi nəzərdən mən dedim ki, bizi provokasiya çəkə bilərlər, bizi radikalizmə çəkə bilərlər, elədir. Bu sözləri, ola bilsin bu sözlərlə bizim sıralarımızı parçalamağa çalışarlar. Burada bu qədər biz 30, 25, 30, 35 nəfər insanların hər dəfə iclaslarımızı keçirməyimizə heç kim mani olmursa, ən azı bizdən hesablaşırlar. Mən çox üzr istəyirəm, başqa rayonlarda adamlar var, bizim söhbətlərdə də o gündə kim dedi ki, Bizim dostlardan, hə bir tamam Maarif Partiyadan, elə mi Ramiz bəy? Dedi ki, qardaş, qalsıq, taxıb gəlsin, heç kimsə, heç nə elə, bu bizim gücümüzdür. Amma mən açıq deyim, bir çox rayonlarda buradan konferansa gedirəm ki, evlatlar. Rayona çatmamışdan Məhdəb Bəşkinlə yanınıza gəlirmi? Deyir, hə bizim evi polis əhatə alıb, siz ayrı qapıdan gəlin, oradan gəlir. İmkan vermədilər orada keçməyə bizə. Amma bizə hələ ki, bizə buna mani ola bilmirlərsə, bu bizdən hesablaşmaqdır. Mən özü istəyirəm, o demək deyil ki, bizim orada dostlarımız var. Yox. Bilirsin nədir? Provokasiya çəkirlər, biz provokasiya getməməliyik. Ona görə də bizim ən yaxşı dayağımız olan, ən yaxşı ruporumuz olan Turaneli kanalımız var. Orada sözümüz deyirik, elədir. Bu kişi də hüquqi cəhətdən özünün televiziya şirkəti olduğu üçün indi bir şirkət deyirdi, azı elədir. Bütün işi götürüb özlərinə, əslində bu bir tərəf olaraq hər şeyə mövcudu qoymalıdır. Hər dəfə də sizin bütün çıxışlarda bizim radikal, yumuşaq, orta və yaxud da ki, belə deyək, liberal çıxışlarımıza özünün mövqeyini qoyur dalığa. Ona görə o kanalımız var. O kanalda nə qədər söz deyirsə, bacarırsa deyin. Amma bu iclasda doğrudan da hörmətli Adil bəyin fikrinə mən də şərikəm, özü də dedim. Və sizin də əgər biraz səsimi qaldırmışam, özür istəyirəm sizdən. Və bununla da hesab edirəm, hamınıza təşəkkür edirəm, hörmətli dörd nəfər xanımlarımıza, siz bəylərə, o cümlədən bugün sıralarımıza qoşulmayan və burada zəng əlaqə saxlayan, iclasdan öncə də və yaxud da iclasın gedişatı dövründə bu tədbirimizdə iştirak etməyən adamlara təşəkkür edirəm, hamınıza çox sağ ol deyirəm, uğurlar deyirəm, növbəti iclasımız gələn həftənin bazar günü saat 12-də bu məkanda. Və bir şeyi xahiş edirəm sizdən, mən çox xahiş edirəm, qadınlarımız yaxşı dedi, saat 12 deyib, 12-10 dəqiqə qalmış gəlməyin. Nə olar, bir 10 dəqiqə tez gəlin ki, ürəyimiz rahat olsun. 10 dəqiqə tez gəlin. Yarışında gəlin. Bax, hanımlar saat 11-dən gəlin. Və bununla da iclasımızı bağlayıdan edirəm. Gəlin həftənin bazar günü saat 12-də iclasımıza görüşənə dək hamınıza uğurlar diləyirəm. Çox sağ olun. Sağ olun, çox sağ olun.